9 fevral 2020-ci il tarixində Azərbaycan dövlətinin kənd parlamenti seçkiləri keçirildi və sosial şəbəkələrdə videolar yayımlandı, hətta müşahidəçilər döyüldü, protokollar verilmədi, müəllimlər alt paltarlarından topa bülletinlər çıxardıb həmin qutuları doldurdu. JEK deyilən, yəni Mənzil Kommunal İstismar Birliyinin əməkdaşları, istər Sokanın əməkdaşları və digər həkimlər, müəllimlər bu seçkiləri saxtalaşdırmaqda ittiham olunurlar. Bunlara münasibətiniz? Birinci, 9 fevral seçkilərlə bağlı mən müxalifətin mövqeyinlə başlamaq istəyirəm məsələ. Hesab edirəm ki, müxalifətin ümumilikdə vahid mövqeydən çıxış eləməməsi bu seçkinin nəticələrinə müəyyən qədər təsir göstərdi. Yəni, müxalifətin bir qismi baykot elədi, bir qismi seçkilərdə iştirak edir, bir qismi bülletinləri götürüb çıxarmaq taktikasına üstünlükdə və s. Bu pərakəndəlik hesab edirəm ki, müxalifətin və millətin bütövlükdə nəticələrinə müəyyən qədər mənfi təsir elədi. Niyə? Seçkinin gedişatı göstərdi ki, əhali yerlərdə biz gözlədiyimizdən, hesabladığımızdan da aktiv şəkildə prosesə qatıldı. Heç müxalifət liderlərinin olmadığı dairələrdə belə ayrı-ayrı namizədlər, ayrı-ayrı şəxslər seçki saxtakarlığına qarşı çox böyük dirəniş göstərdilər. Faktiki olaraq biz həmişə arzusunda olduğumuz kimi millət ayrılmır, millət qalxmır, millət prosesə münasibət bildirmir. O, bəlli oldu ki, bu seçkilərdə millət kifayət qədər ayıqdır və uzun illər həmin regiondan olan deputatların yararsız fəaliyyətinə açıq tekstdən etiraz edirlər. Hətta polis rəislərinin yanında, icra hakimiyyətinin yanında və bir şəkildə ki, çıx get, biz səni istəmirik, kimsiniz ki, bura gəlirsiniz, siz saxta deputatsınız deyə üzünə birbaşa ittihamlar oxunur. Bax, bu ikincisi, bəlli oldu ki, indiki dövrdə bu telefonların, digər internet resurslarının aktiv olduğu bir dövrdə hakimiyyətin seçkiləri saxtalaşdırma imkanları məhduddur. Yəni, seçkiləri saxtalaşdırsalar da bununla bağlı məsələləri üzə çıxartmaq, bunun qarşısını almaq mümkün olur. Yəni, bax, bu iki məsələdə müxalifətin hesablamaları səhv oldu. Mən başdan təklif eləmişdim ki, müxalifət seçkilərin öncə toparlanır bir yerə, mümkün qədər özünün kifayət qədər elektoratın çox olduğu, demirəm 125 dairədə, heç olmasa 40-50 dairədə ciddi namizədlər irəli sürməklə, onu aktiv şəkildə müdafiə eləməklə daha böyük nəticələrə nail ola bilərdi. Bu mübarizə aparılsa, əhalinin münasibətini gördünüz. Yapın namizədlərinin demək olar ki, biri də kesə bilmədi. Azərbaycanda YAP adına partiyanın, Azərbaycan xalqının elə bir nifrəti var ki, açığı. Onun bir namizədi belə heç bir dairədə kesə bilməz. Onun qarşısından müxalifətdən normal namizədlər çıxarsa bilər. Və sizcə, hazır ki, YAP gedib, yeni hakim partiya qurulmalıdırmı? Yəni, o situasiya nasıl olur? Hakim partiyanın qurulmağı deyəndə, məsələn, koalisyon şəkildə də olar, ayrı bir neçə partiyalı parlament da ola bilər, bu mümkündür. Yəni, məsələn, mahiyyət ondan ibarətdir ki, millət hakimiyyətin müəyyən edicisi olmalıdır. Demokratiyanın təməl prinsipləri nədir? Bütün hakimiyyət strukturları seçkili olmalıdır. Yəni, millət seçsə parlamenti, millətin təmsilçiləri həqiqətən orada otursa, təbii ki, millətin dərdlərini, millətin problemlərini ortaya qoyan bir parlament oradaya çıxar. Fikirlərsə, bizim artıq 15 ildir Azərbaycan parlamentində bir dəfə olsun Qarabağ problemi müzakirə çıxarılmıyor. Hansı ki, bu Azərbaycanın bir nömrəli problemidir, bütün milləti ən çox düşündürən məsələ. Məsələn, korrupsiya, rüşvət məsələsi ölkədə bir dəfə də parlamentdə müzakirə olunmurdu. Məsələn, bu parlamentin üzvləri uşaq pulu verilməməlidir kimi, ayrı retorik söhbətlərdə uşaq pulu məsələsi bir dəfə müzakirə olunmurdu. Az təminatlı təbəqənin dolanışı ilə bağlı məsələ bir dəfə müzakirə olunmurdu. Yəni, bu cür parlament yararsızdır. Parlament bir partiyadan olar, beş partiyadan olar, bu məsələnin ikinci tərəf. Yəni, mənim fikrim odur ki, Yeni Azərbaycan partiyasından qətiyyən bir nəfər də olsun belə, demokratik seçkilərdə qalib gələ bilməz. Bu saxtalaşdırma mexanizmində əsas vint kimi müəllimlərdən istifadə. Niyə? Ona görə ki, bütün Respublika və bütün hər yerdə müəllimlər var, bütün məntəqə seçki komissiyanın müəllimləri salıblar. Bundan başqa, hər birinin valideynin uşaqları məktəbdə oxuduğuna görə həmin valideynlər vasitəsindən karusellər düzəldir. Bu məsələdə mən hesab edirəm bir mənalı şəkildə müəllimlərin üzərinə getmək doğru deyil. Nə baxımdan? Müəllimlərə sahib çıxmaq lazımdır. Siz fikirləşin, tutaq ki, bir kənddə bir qadın müəllimə işləyir, 250-300 manat maaş alır, ailəsini dolandırır, deyilmi? Bu prezidentdən tutmuş, polis rəisindən tutmuş, icra nümayəndəsindən tutmuş, məktəb direktorunun hamı bunun üzərinə gəlir ki, tutaq ki, sən konkret yevlaqda bir səs yazısı yazılmışsınız, gəlin qulağısınız ki, məktəb direktoru öz müəlliminlə danışır ki, icra başçısı bizi yıxışırdı və tapışırdı ki, mütləq bütün məktəbimizdə oxuyan uşaqların hər birinin valideynləri harada olacaq, seçki günü harada səs veriyor, onu dəqiqləşdirin.
onların yaxın qohumları kimlər var, hardalar onu dəyəkləyəcəm. Bu proses bütün ölkə boyu gedib. Bir daha deyirəm, müəllimləri tənqid eləmək, söymək yox. Təbii ki, müəllimlər də bu işdən çəkinməlidir, mümkün qədər. Onlar da başa düşür ki, biz onlar üçün çalışırıq. Biz çalışırıq ki, azərbaycan normal bir ölkə olsun ki, müəllim ən dəyərli bir insan olsun. Siz bilirsiniz də, Almaniyada bu məsələdə müəllimlərin əmək haqqısı bu dəqiqə orada nazirlərin əmək haqqısına yaxın bir mövqedədir. Niyə? Ona görə ki, Alman milləti həmişə hesab edir ki, ən dəyərli peşələrdən birincisi ölkəni qorumaqdır və onunla paralel gələn müəllimdir. İki məsələdə o iki instansiyanın əmək haqları bir-birinə yaxındır. Bizdə isə nə cürdür? Fikir verirsiniz? Bankda işləyən, icrada işləyən, hansısa bir oğru, bir quldur, məsələn, tutaq ki, hansısa bir, nə cür deyim, dövlət qulqadını yerləşdirən hansısa bir məmur, 3000, 4000 deputatlar müəllimin 10 dəfə artıq əmək haqqı alırlar. Belə bir vəziyyətdə, bu cür zəif vəziyyətdə biz də müəllimləri söyək, müəllimləri deyək ki, pisə nə olacaqdır? Legitimləşəcək bu məsələ. Hamı deyəcək ki, elə bizə pis deyirlər də, ən pis adamın bir nab. Əksinə, müəllimləri bu məsələdə qəti şəkildə müdafiə eləmək lazımdır. Bir mənalı hakimiyyətin üzərinə getmək lazımdır ki, yığışdır məktəblərdən seçki komissiyaları.